Hər vaxtınız xeyir, əziz tamaşaçılar, Kisail İnternet Televiziyasının dəyərli izləyiciləri, hər birinizi siyasi baxış verilişində salamlayıram. Əziz tamaşaçılar, hər zaman olduğu kimi bugün də verilişimizdə ölkə gündəminə müraciət edəcəyik və gündəmlə bağlı müzakirələrimizi Azərbaycan Respublikası Milli Məclisinin deputatı Cavanşir Paşazadə ilə həm söhbət olacaq. Cavanşir müəllim, xoş gəlmisiniz, xoş gördük sizi studiyamızda. Cavanşir müəllim, istərdim ilk olaraq verilişimizdə bugün azad olunmuş torpaqlarımızda gedən bərpa quruculuq işləri ilə bağlı başlayaq. Bilirsiniz ki, bugün tam sürətlə bərpa quruculuq işləri görülür. İstər yol infrastrukturu olsun, istər mədəniyyət və tarixi abidələrimizin bərpası ilə bağlı olsun və elə son günlərdə Füzuli Beynəlxalq Hava Limanının da biz ilk sınaq uçuşlarının şahidi olduq. Və necə düşünürsünüz? Biz bunların hamısını gördük. Dünya necə? Gördü mü? Təbii ki, mən sizi salamlayıram, sizin bu televiziya programında salamlayıram. Və təbii ki, biz 30 il müddətində torpaqlarımızın işğalda olanında azad ediləndən sonra bizim Ali Baş Komandanın rəhbərliyi ilə və bizim hərbiçilərimizin gücü ilə, verdiyimiz şəhidlərin gücü ilə, Allah onları rəhmət eləsin, o torpaqlarda artıq quruculuq işləri çoxdan başlamışdır. Biz siz də bu səbəb bunu müzakirə eləmişik və bugün Ağdamda gedən yeni proyektlərin hazır olması, gündəlik biz o proyektlərin hansı formada tikiləcək, o şəhərlər, yeni şəhərlər necə qurulacaq, onları gördük. Və bir sıra başqa digər obyektləri də tikilməsi və gələcəkdə bunların hansı dövlətləri, hansı şəkildə tikildiklərinin biz şahid oluruq. Və axır zamanda cənab prezidentin axır dövrlərdə orada olması, istəyir o yol strukturların onların açılışında müəyyən qədər və yeni obyektlərin tikilişinə təməl qoymada olması bu özü-özündə də deməli, bu bizi sevindirir. Təbii ki, bununla bağlı Füzulidə olan hava limanının artıq bizim ən böyük uçağımız deməli, orada test keçirdilər. O test bizi sevindirdi ki, bütün dünya da gördü ki, doğrudan da Azərbaycan qısa bir müddətdə, yəni tikintidə belə bir şey var, snip var. Yəni vaxt snip deyənim bir şey var. O snip demək olar ki, heç, yəni o snipə vaxt olaraq oturmur, çox tez tikilməklə artıq istifadəyə verilib. Dünənlərdə bizim birinci yük uçağımız orada oturdu. Bunu nə deməkdir? Bu o deməkdir ki, yəni hava limanının orada tikilməsi bütün dünyaya sübut eləməkdir ki, Qarabağ Azərbaycanındır və Qarabağ Azərbaycanın bir ayrılmaz bir hissəsidir. Və gələcəkdə bu boyda bu tikintilərin aparması üçün, bu yaradıcı işləri aparması üçün bu hava limanı çox vacib bir məsələdir. Çünki orada siz bilirsiniz ki, saatlarla yolun nə qədər yaxşı yolda olsa, bu saatlarla vaxt aparır, o texnikanı oraya aparmaq və başqa-başqa hərbi hissələrinin bərpa olunması, hərbi uçaqların gələcəkdə oturması və orada olan tikinti ilə bağlı tikinti materialların orada daşınmasının üçün böyük əhəmiyyət kəsb edir. Həm strateji sahada, həm iqtisadi sahada o hava limanı bizə vacibdir və o hava limanı bizə deməli böyük bir dəstək olacaq. Həm iqtisadiyyatımızın qalxmasıdır. Həm də ki, bu ətraf bölgənin istər Şuşa şəhərinin istər bizim dediyimiz Zəngəzur gələcəkdə yol məsələsində gələcək bunların deməli dəmir yolunda açılması və logistika məsələsində də ora yükün daşınmasında da bu böyük əhəmiyyət kəsb edir. Təbii ki, bu vacib məsələlərdəndir. Bu daha da genişləndiriləcək. Cənab prezidentin çıxışlarında da bu öz əksini tapır. Aydındır Cavanşir müəllim, sözün həqiqi mənasında görülən işlər düşmən tərəfdən müşahidə olunur və bugün Ermənistanın yenidən seçilmiş baş nazirinin Gürcüstanda səfəri zamanı çıxışlarına diqqət yetirsək, gördük ki, Türkiyə ilə bağlı münasibətlərin normallaşdırılması ilə bağlı hardasa fikirlər səsləndirdi. Bilirik ki, 93-cü ildə Türkiyənin təşəbbüsü ilə Azərbaycan torpaqları işğal olunduğuna görə sərhədlər bağlanmışdı. Necə düşünürsünüz? Əgər bugün iki dövlət arasında bu sərhədlərin açılması prosesində Azərbaycanın belə deyək ki, mövqeyi necə ola bilər?
Təbii ki, Cənab Prezident bir neçə dəfə çıxışlarında bunu bildirib ki, biz heç vaxt istəmirik ki, qonşu ölkələrlə münasibətimiz pisləşsin. Və bundan bunun ətrafında Ermənistanın iqtisadiyyatının, gələcək iqtisadiyyatından da söhbət gedib. Və dünənləri bunun Gürcistanda Paşinyanın çıxışı mənim fikrimcə, öz şəxsi fikirlərimdir. Mənim fikrimcə yeganə birinci dəfə idi ki, Ermənistan dövlət başçısı belə bir spektdə çıxış edirdi. Bundan qabaq nə qədər biz qonşu ölkələrdə, istər Rusiyada olan çıxışları, istər başqa-başqa ölkələrdə olan çıxışları, istər bundan qabaqki dövrdə Gürcistanda olan çıxışları həmişə Azərbaycanın qarazli fikirlərlə, Azərbaycana qarşı qarazli fikirlər, gələcəkdə Azərbaycanı deməli nüfusdan salan sözlər və gələcəkdə əski ilən fikirlər, ya gələcəkdə daha da deməli pisləmək ilə deməli başlayırdısə, bugün heç bir Azərbaycandan bir söhbət getmədi. Azərbaycanın deməli ümumi iqtisadiyyatdan söhbət getdi və o da öz çıxışında bildirdi ki, həm Gürcistan, həm Rusiya, həm İran, həm digər ölkələrlə, qonşu ölkələrlə sabitliyi qorub saxlanmayına çalışacaq və bu, təbii ki, bunun içində yumuşalmalar və hiss edilir ki, doğrudan da dövlət başçısı artıq öz iqtisadiyyatını fikirləşir, öz xalqını fikirləşir. Bu formada, bu təməldə iş aparılacaqsa, gələcəkdə mən fikirləşirəm ki, onlar da deməli, xaricdə oturan ermənilərin diaspora adı altında İzmədin Partiyasının Ermənistanı dağıdıcı bir fikirlərindən əl çəkəcəklərsə, onlara qulaq asmayacaqlərsə, təbii ki, onlar da ətraf ölkələrə qoşulub öz iqtisadiyyatlarını qaldıracaqlar. Deməli, insanların yaşamı və insanların Ermənistanda qalması, Ermənistanın gələcəyi Ermənistan kimi olmasına bir dayaq ola bilərlər. Təbii ki, əgər fikirlərindən dönməsələr. Cavanşir bəy, necə düşünürsünüz? Bugün Ermənistanın belə adekvat cavablar verməsi, hardasa barışığa yox münasibət, əməkdaşlığın formalaşmasına adekvat cavab verməsinin Laçında keçirilən birgə təlimlərin təsiri nə qədər oldu? Çünki Türkiyə artıq göstərdi ki, biz buradayıq. Azərbaycanın necə ki, həmişə yanındaydıq, bugün də artıq yenə yanındayıq. Hər bir məsələ öz təsirini göstərir. O, qardaş ölkənin, Türkiyənin bugün bizdən birgə təlimlərin keçirilməsi bir daha o həm ətraf ölkələrə, həm də ki Ermənistana bilə vasitə sübut edir ki, heç də onların fikirləşdiyi kimi ya da ki xarici ölkələrdə, yəni böyük siyasət aparan ölkələrdə Türkiyəni pisləmək, Türkiyə-Azərbaycan dostluğunu pisləmək, onların birgə olması, onların apardığı siyasəti pisləmək heç də deməli Azərbaycanla Türkiyənin arasını soyuda bilməz, soyutmazdı. Onun özünə bir daha o sübut edir. Təbii ki, yumuşalmalar hiss olunur. O yumuşalardan biridir. Siz də saatda deməli mətbuatlarda müəyyən qədər bizim hava məkanlarının deməli birgə deməli Ermənistanın üçündən uçması və Ermənistanın bizim hava yolundan istifadə olunması və Azərbaycanın haradasa hava məkanının rəhbərliyinin heç bir deməli Ermənistana başqa ölkələrdən uçan təyyarələrin heç bir problem olmaması, qeyd eləməsi həm təbii ki, bu belə də olmalıdır. Çünki biz dünya belə yaranıb ki, bizim qonşu ölkədir, düşmən də olsa təbii ki, biz bundan yaşamalıyıq, biz buna deməli, bizim gələcəyimiz, bizim Azərbaycanın müstəqilliyi daha da güclənməsi üçün biz bəzi addımları biz atmalıyıq. Çünki biz artıq qalib ölkəyik. Qaliblər həmişə biraz humanist olmalıdır. Aydındır, Cavanşir bəy. Bugün ATƏT-in Minsk qrupunun bölgədə, regionda olmaq istəyi niyyəti, daha sonra Türkiyənin daha da güclənməsi, Rusiya sülh məramlarının mandatının rəsmi Bakı tərəfindən ratifikasiya edilməməsi məsələləri. Sizcə Rusiyanı narahat edirmi? Təbii ki, müəyyən qədər siyasətdə Rusiyanı narahat eləyə bilməz. Çünki Rusiya bölgədə ATƏT-in Minsk qrupunun istər Azərbaycanla bağlı, istər Türkiyə ilə bağlı, istər başqa-başqa ölkələrlə bağlı verdiyi qərarlar Rusiyanın ovcundan hansısa ölkələrin apardığı siyasəti, indiyə qədər apardığı siyasətləri indiyə qədər onun ovcundan götürüb başqa yer səmtə aparması, təbii ki, bu gün Rusiya siyasəti üçün sərf eləmir. Rusiya bu məsələdə
diqqətli olmayı istəyir. Müəyyən qədər mən elə bilirəm ki, buna deməli fikir də verir və gələcəkdə bu məsələnin daha da dəqiqləşdirilməsi üçün müəyyən qədər siyasətlər aparırlar. Bir saytlərdə müəyyən qədər Rusiyada təbii ki, bu gün seçimlə bağlı bəzi deməli gərginlik var. O gərginliyin keçəndən sonra biz bunun hər birini görəcəyik. Aydındır. Cavanşir müəllim, bax müsahibəmizə elə başlamamışdan öncə də görülən işlərlə bağlı bu gün istər daxili siyasət, xarici yürüdülən siyasətin uğurlarından elə danışırdıq. Təəssüflər olsun ki, bizim özümüzdə, daxildə bax bu gün görülən bütün bu işlərə, əldə olunan bu uğurlara 30 ildən sonra işğaldan azad olunmuş torpaqlarımızda bərpa quruculuq işlərinə, infrastruktur işlərinə kölgə salmağa çalışanlar var və öz niyyətlərindən əl çəkmirlər. Səbəb nədir sizcə? Təbii ki, bu bizim səbəb bizdə deyil. Bütün dünyada belədir. Bəylərdə bizim qalib olmağımız, bizim inkişafımız dünyanın bütün ölkələrinə, bütün xalqına o qədər də sevindirmir. Çünki bunları göz götürməyənlər var. Gedib xaricdə oturub Azərbaycanın müstəqilliyini və Azərbaycanın inkişafını gözü götürməməsi və bir neçə məsələlərlə Azərbaycana təsir göstərməsi fikrində olanlar təbii ki, bunu biz gizlədə bilməliyik. Çünki müharibə dövründə də cənab prezident müəyyən qədər çıxışlarında da toxundu bu məsələyə. Sonrakı dövrdə də bizim deməli qazilər, bizim şəhidlərimizlə bağlı o tərəfdən gələn bəzi neqativ deməli xarici ölkələrdən oturub onlara qarşı neqativ fikir söylənirlər. Təbii ki, informasiya müharibəsidir, bu olacaq. Onların yiyələri var, bu elə bil ki, bunların başında zəncir var. O da ki, o zəncir də ki, onların əlindədir. Mən deyərdim ki, əqidəsini itirən insanlardır. Bəziləri də var ki, Azərbaycanda oturub, yəni Azərbaycan bizdən yanaşı. Müəyyən qədər təbii ki, bizim iqtisadiyyatımızı, bizim aidi dövlət yox, mən deməzdim dövlət yox, millət vəkillərinin apardığı işləri, məsələn, nazirlərin apardığı ya da ki, onlarda olan nöqsanları üzə çıxartmaq. Mən bundan çox belə düzgün fikirdir. Mən elə bilirəm ki, bu məsələlər bu olmalıdır. Daxildə düzgün danışan insanlar ki, o pis hərəkətləri görüb onları danışmaq üçün dövlət, yenə də deyirəm, dövlətçiliyin apardığı siyasətə yox. Haradasa bizim ortada, məsələn, bəzi insanlar öhdəsindən gəlməyənlər, bəzən görsən ki, bizim qaçqın köçkünlərə xor gözü ilə baxanlar, bəzi bizim şəhidlərimizə, deməli, dövlətin verdiyi oğlu qodların onların özünə çatdırmayanlar, onlara verilən olan şəraitləri yaratmayanlar, bəzi bunun içində icra hakimləri də var, bunun başqa şikayətlər bugün yaradılan o ki, o insanları narazı salan bunlardır. Bəzi bunlar da təbii ki, bunlar bizim daxildə islahatlar gedir və o islahatlar gedən yerdə deməli bizim daxildə olan bu düzgün söhbətdən, yəni mənim məqsədim də sözümün canıdır. Düzgün gedən söhbət başqa ki, o hərəkət olan. Təbii ki, qırağdan bizim ümumiyyətlə apardığımız, bizim inkişafımızı kölgə salanlar, onlar tamam başqa məsələ. Bəli. Cavanşir müəllim, bax siz tənqiddən danışdınız, çox düzgün buyurdunuz ki, sağlam tənqid bu mütləqdir. Bu vacib. Lakin biz diqqət yetirsək ki, sosial şəbəkələr üzərində bəzi qara qüvvələr təhqir edən də istifadə edirlər. Bəs bunun üçün qanunvericilikdə hansısa bir qanun qəbul edilməli deyilmi? Qanun düzdür. Biz bir neçə dəfə biz deyirik ki, olsun. Təbii ki, mətbuat bilirsiniz ki, biz də müəyyən qədər azaddır. O azad olduğu üçün müəyyən qədər bəzi məsələlərə o qanunda öz əksini tapıb, təbii ki, o qazilərdə, bəzi məsələlərdə isə boşluq var olduğu üçün o məsələlər, onlar da ondan istifadə edib, bugün o qara-qura dediyimiz, yəni yalandan hay-küy salanlar ya da ki, yalandan dövlətin apardığı siyasətə kölgə salanlar, təbii ki, bundan istifadə edirlər, onlara şərait yaranır, onlar o şəraitdən istifadə edirlər. Təbii ki, bunların hər biri, siz deyən kimi, bu qanunda öz yerini tapmalıdır və bilinməlidir.
Teşekkür ederim Cavanşir müəllim. Maraqlı, ətraflı söhbətə görə bir daha sizə minnətdarlığımızı bildiririk. Sağ olun. Belə, əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bugün də daha bir verilişimizin sonuna gəldik. Xatırladaq ki, studiyamızın bugünkü qonağı Azərbaycan Respublikası Milli Məclisinin deputatı Cavanşir Paşazadə idi. Sağ olun, gələn görüşlərə dək ən əsas sözünüzdən müğayət olun.